Bugün Bakı Ağır Cinayətlər Məhkəməsində jurnalist Əziz Oruçovun növbəti məhkəmə prosesi keçirildi. Vəkillər Cavad Cavadov və Əli Babarzayev Əziz Oruçovun ev dustaqlığına və ya girov müqabilində azadlığa çıxması barəsində verdikləri vəsaitlər təmin edilmədi. Məhkəmə prosesində nələr baş verdi, nələr deyildi? Məhkəmə prosesində birinci məhkəmə istintaq tədbirləri birinci iclası idi. Biz vəsadətlərlə çıxış elədik, iki vəsadət verdik təkrarlanan, hansı ki bu hazırlıq iclasında da vəsadətləri vermişdik. Deməli, Əziz Oruçova seçilmiş həbs qəti imkan tədbirinin dəyişdirilməsi, yəni başqa qəti imkan tədbirinin əvəz olunması məsələsi idi. Eyni zamanda biz bunu hazırlıq iclasında vermişdik. Təbii, onda da təmin olunmalıdır və indi də təmin olunmalıdır. Eyni zamanda biz deməli, Cinayət Məcəlləsinin 192-ci maddəsinin şərhi ilə bağlı bir vəsadət verdik ki, Konstitusiya Məhkəməsi buna şərh versin. Yəni, burada bu maddədə biraz qeyri-müəyyənlik var. Deməli, bu qeyri-müəyyənlik həm istintaq orqanlarına, həm də məhkəməyə deməli, bəzi sui-istiqlalı hallar üçün imkan yaradır. Çünki biz praktikada buna şahid olmuşuq. Bundan əvvəlki deməli, ittihamlar üzrə, yəni başqa şəxslərə, xüsusilə qeyri-müəyyən sektorunda çalışan şəxslərlə bağlı da eyni ittihamlar, eyni məzmunlu, hətta eyni maddələr üzrə ittihamlar irəli sürmüşdür. Və biz bu praktikadan bilirik ki, xüsusilə 192-ci maddə ilə bağlı həm istintaq orqanı, həm də məhkəmə bu boşluqlardan, bu qeyri-müəyyənliklərdən sui-istiqlalı hallarına yol verir. Yəni, sui-istiqlalı deyil, bu məsələdir. Onu istədik ki, buna bir aydınlıq gətirilsin ki, sui-istiqlalı halları aradan qalxsın. Amma təəssüflər olsun ki, bu vəsadətimizdə təmin olunmadı. Daha doğrusu, məhkəmə hesab elədi ki, əgər məhkəmə girişində, gələcəkdə hesab eləsək ki, yəni hesab olunsa ki, bu məsələ, yəni bu normanın şərhinə ehtiyac var, məsələ bir də qayıda bilərik. Şahidlərin dindirilməsi ilə bağlı, şahidlər dindirildi mi ümumiyyətlə? Bugün iki şahid dindirildi, bir Əzizin anası, bir həyat yoldaşı dindirildi. Əsasən suallar hansı yönümdə oldu? Suallar əsasən media, Qafqaz media deməli, qeyri-hökumət təşkilatının fəaliyyəti ilə bağlı. Eyni zamanda Kanal 13 televiziya, deməli, Kanal 13 ilə bağlı bir suallar idi. Əslində, düzdür, dolğun ifadələr verdilər, yəni həm anası, həm həyat yoldaşı olaraq məlum olan dolğun ifadələr verdilər. Həmin ifadələr onu göstərirdi ki, Əziz Orucuğun ümumiyyətlə həmin o ictimai birliyə heç bir aidiyyəti yoxdur. Yəni, aidiyyəti nə mənada? Həmin təşkilatın rəhbərliyi ilə bağlı heç bir fəaliyyəti olmuyor. Nə onun direktor olub, nə direktoru əvəz eləməyib, nə qrantların alınmasında iştirak eləməyib, nəsə hansı qrant əməliyyatı, qrant müqaviləsi üzrə əməliyyatların aparılmasında, yəni hansısa bir sənədə imza atsın və s. Bu, ümumiyyətlə, bu istiqamətdə onun heç bir fəaliyyəti olmuyor. Baxmayaraq ki, məhz ona qarşı sürülən ittihamlar elə bu Qafqaz Media İctimai Birliyinin fəaliyyəti ilə bağlıdır. Və istintaq hesab eləyib ki, Əziz Orucu bu təşkilata rəhbərliyi ilə şəxslərdən biri olub və qrantların alınması, eyni zamanda qrantların qeydə alınmadan həmin qrant müqaviləsi üzrə əməliyyatların aparılmasında bilavasitə iştirakçı olub. Və əslində belə deyil, Əziz Orucu bunu tamamilə inkar eləyir və istintaq materialları ilə də əksində bu təkzib olunur. Yəni, bu məsələ belə bir tamamilə sunduğu istintaq materialları ilə öz təsdiqini tapmış. Məhkəmədə Əziz Orucovun xanımı Lamiya Orucova və anası Almaz Həsənova şahid qismində dindirildi. Növbəti məhkəmə prosesi oktyabrın 17-si saat 11-ə təyin edildi.